Bikini qaralıbsa, qol altı qaralıbsa, diz, dirsək qaralmaların varsa, bunu özünə kompleks eləyirsənsə, mənə diqqətlə qulaq as. Çünki bütün növ qaralmalarını aradan qaldıracaq, bədənini ağappaq eləyəcək bir vasitə ilə gəlmişəm. Amma əvvəlcə ekrandakı ürək qızart və videonu kayd elə ki, video yadından çıxmasın. Yaxınlaşırsan aptekə, Soskinin bədən ağardıcı serumunu alırsan. Gündə bir dəfə axşam duşunuzu aldıqdan sonra bədəninizin qaralan nahiyəsinə, istər dizə, istər dirsəyə, qol altına və sair istifadə edirsən, çəkirsən və qısa müddət ərzində nəticəni özün heyrətlə izləyirsən. Deməli, nə edir? Dərinin dərinliklərinə nüfuz edir, həm nəmləndirir, həm dərinin elastik bariyerini bərpa edir, bütün növ qaralmaları, ləkələri aradan qaldırır, dərinin rəng tonunu bərabərləşdirir, yəni qaraltı tamamilə gedir. Həm də dərinin nəm və yumşaq saxlayır ki, bədənin həssas bölgələridir sayılan nahiyələr. Elə qısa müddət ərzində öz təsirini özünüz hiss eləyəcəksiniz. Necə ağardığın, ləkələrin, qaralmaların yoxa çıxdığını. Ölkənin bütün apteklərində var. Olmasa əczaçılarımızdan xahiş edin, Soskin bədən ağardıcı serumu zakas verib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalasınız.